Sosial mediada şagirdlərin məktəbin fayəsində qeyri-etik davranışı və dərs saati olmasına baxmayaraq sinifə girməməsi səbəbindən və video çəkərək sosial mediada paylaşılması hər kəs tərəfindən birmənalı qarşılanmadı. Abşeron rayon təhsil şöbəsindən məlumat verildi ki, məhz həmin video görüntü Misir Ərəb tamayıllı Xırdalan şəhər 9 nömrəli tam orta məktəbdə baş verib. Ayın 14-ü yanvarda 3-cü dərs saatında uşaqlar idman dərsindən geç çıxıb növbəti dərs başlayarkən əvvəlcədən görünür sözləşiblər. İndi onun biri deyir ki, biz əvvəlcədən bu oyunu oynamaq haqqında düşünürdük. Məktəbdə sakitlik olduğunu görüb silah-silah adlanan bir oyun oynayıblar və şagirdlərdən biri həmin oyunu, çəkilmiş oyunu dostuna göndərib. TikTok şəbəkəsində yayılıb, yayılandan sonra kimsə götürüb mahnı da qoşub. Yəni biz birinci videoda heç bir mahnı da yoxdur. Təxminən 2-3 dəqiqə ərzində baş verib və belə sürətlə olub ki, heç ona heç kəs müdaxilə eləyə bilməyib. Bunun pis tərəfi odur ki, şagirdlər buna adi oyun kimi baxırlar və heç bir pis hərəkət etmədiklərini düşünürlər və onların bəzilərinin valideynləri şagirdləri haqq qazandırırlar və biz bununla razılaşmırıq. Əslində, burada da təlim-tərbiyədə ciddi bir qüsur kimi qeyd edirik. Onu şagirdlərin nəzərinə çatdırmışıq, valideynlərə də xəbərdarlıq eləmişik. Məktəbdən bildirildi ki, artıq həmin 3 şagirdlə bağlı Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən aidiyyəti qurumlarla birgə araşdırma başlanılıb. Bütün əlaqədar olan müəllimlərdən və işçilərdən izahatlar alınıb, toplanıb. O cümlədən rayon təhsil şöbəsindən və rayon polis idarəsindən məktəbə gəlinib, müəllimlər dinlənilib, bütün informasiyalar toplanılıb, təhlil olunub və son olaraq direktor yanında yuxarı siniflərin bütün pedagoji heyəti yığışılıb, deməli yığışıb, müzakirə olunub, qərara alınıb ki, bundan sonra məktəbdə təlim-tərbiyə işi daha ciddi əsaslar üzərində qurulsun. Qeyd edək ki, son günlər bir neçə təhsil ocağında ictimaiyyətin kəskin narazılığına səbəb olan xoşagəlməz görüntülər yayılıb və bunlarla bağlı aidiyyəti qurumlar tərəfindən müvafiq addımlar atılır.